Salam əziz izləyicilər, bugün yenə söz xəzinəmiz, musiqi sərvətimiz verilişimiz ilə görüşünüzə gəldik. Bugünkü qonaqlarımız çox əziz və dəyərli qonaqlardır. Buna siz də şahid olacaqsınız. Türk dünyasının sevimlisi, Türk dünyasında ad alan, belə deyək, səs salan əzizimiz Saadət Buta, Borçalımızın sevimlisi, dəyərlimiz Saadət Butamız bugün qonağımızdır. Saadət Butanın yeni ışıq üzü görən Mənim Dünyam kitab ışıq üzü gördü. Onu ürəkdən təbrik edirik və uğurlar arzu edirik. İlk öncə can sağlığı. İkinci qonağımız yenə elimizin, obamızın sevimlisi, dəyərlisi. Mən belə deyərdim ki, ustad Aşıq Kamandar Lətifoğludur. İlk öncə sazımıza, sözümüzə, aşığımıza yer vermək istərdim. Buyurun, Aşıq Kamandar. Çox sağ olun, Aygülə xanım. Mən də sizi salamlayıram. Dəyərli elimizin anası olan Türk dünyasına o gözəl sözlərimlə səs sədə salan Saadət xanımı arzulayıram. Xoş gəlibsiniz. Çox sağ olun. Və arzu edirəm ki, həmişə elimizdə, obamızda olasan, başımızın üstündə olasan, Allah xalqımızın üzərindən də bu qara buludu tezliklə çəksin, yollarımız açılsın, gedişimiz, gəlişimiz, axarlı, baxarlı, o gözəl günlərimiz bir daha davam eləsin. Amin. Çox sağ olun. Buyurun. Bülbülün lala vaxtıdır. Açılıb mı qızıl gülün adağlar? Necədir sarıb tərəş indi yaylağın? İzin ver qoynuna gəlim adağlar. Thank you.
Sıkışıp eller eller adlı zamanlar. Çoştan bunlar kutulup gölü kayda, lar gölü kayda, lar gölü kayda. Keşmir yaylağından atılı cabanlar, sinəsi eşkdən odlu cabanlar, yurdundan pərən düşüb adlı cabanlar, coşlanmır armutlu gölün adaqlar. Çox sağ ol Aşıq Kamandar. Həqiqətən də ruhumuzu oxşadın. Allah səsinizi var eləsin. Səsiniz bütün, nəinki Türk dünyasından, bütün dünyadan səslənsin. Aşıq Kamandar oxuduğu zaman mən həqiqətən haralarasa gedirəm. Oradan qayıtmağım da çox çətin olur. Bəli, hər birimiz sevgidən yaranmışıq. Elə kökdən gələn bu duyğunu da Allah tərəfindən bəxş edilən bu sevgini Tanrıya qovuşana qədər sinəmizdə daşıyırıq. Məhkəm Mədinəm ziyarətimdir. Aqardaş, imanım, dinim borçalı. Dolana bilmərəm yad dolayları qabardı deməkdən dilim borçalı. Sapanda qoy baş keçidə at məni, yada qıyma yalan ağlar yad məni, ölüm qalım torpağına qat məni, dolanım başına, dönüm borçalı. Qəm karvanı düzüm düzüm köçündə, sən ayrı dünyamsan dünyam içində, kərəm yanğısında alov biçində, butayam vətəndir, ünüm borçalı. Həqiqətən, Saadət butaya bu vergi Allah tərəfindəndir. Haqq aşığı olduğu kimi Saadət butamız da haqqdan gələn bu sevgisini, bu sevgiyi sinəsində hər zaman közərdə közərdə, hər zaman yeniliyə yeniliyə bizi də özünə, bizim sevgimizi də özünə qarşı gücləndirən Saadət butamız. Saadət buta, Allah sizi var eləsin, borçalımızdan heç bir zaman əksik eləməsin. Və yeni kitabınız xeyirli, uğurlu olsun. Həqiqətən, çox sağ olun. Kitabı mən vərəqlədiyim zaman demək olar ki, yəni kitabı oxuduğum zaman insan özündə olmur.
Həqiqətən mən bir aşıq kimi deyə bilərəm ki, sizin kitabdan kitab seçilmir. Yəni əziyyət çəkilmir. Hər bir sözünüz, hər bir kəlməniz, hər bir misranız bir qızıldır. Mənim dünyam elə sözü də o kəlmələrə yaraşıb məncə. Bu kitabın adını düşünərkən, bu kitabın adını qoyarkən könlünüzdən nə keçdi, nə düşündünüz Səadət xanım? Əvvəla Nargilə xanım, mən bütün türk dünyasını salamlayıram. Cənubu Azərbaycanda olan, sinəsində saz çağlayan, qəlbində söz çağlayan hər bir millətimi, xalqımı salamlayıram. Mənim dünyam deyəndə, bax, bütün sevgilərim başı vətən sevgisidir. Harada olursan ol. Bu günəşli Gürcüstanımızı salamlayıram. Biz bu torpağın qoynunda boya başa çatmışıq. Burada mənim babam ətəklərdən zirvələrə at sürüb. Tiflisi kim nə tər sevirsə burada yaşayan vətəndaş, mən də elə sevirəm. Şeyx Sənan dağını kim nə tər sevirsə, mən də elə sevirəm. Yəni bu torpaq qarış-qarış mənim üçün də əzizdir. Mənim dünyam vətəndir. Sazdı, bax orada o kitabın üzündə həkk olunmuş kimi. Biz torpaqdan yaranmışıq, torpağa da getməliyik, ancaq biz bu torpaqda doğulmuşuq. Sevgim də bu torpağa, məsəl üçün, bağlıdır. Mən deyirəm ki, bir səyyah olaydım, heç vaxt yorulmaz. Bir dəniz olaydım, sahli bilinməz. Bir dağ olaydım ki, zirvəm görünməz. Mən sənin qoynunda, ana Gürcüstan. Yəni, biz bu torpağın qoynunda boya başa çatmışıq, ancaq türkük, qarapapaq türkləriyik. Bu Gürcü xalqından da həmişə dost, mehriban yanaşı yaşamışıq. Allahdan arzum budur ki, həmişə də bu dostluğumuz uzun sürsün, heç kəs arıyı qatmasın, qarışdırmasın. Çünki tarixi varaqlayanda görürsən ki, İraq ilə Əli Sultan, xarici işğalçılara qarşı bu torpaqda nə tər vuruşublar? Bir alə kimi vuruşublar. Biz belə olmuşuq, belə də olmalıyıq. Mənim dünyam deyəndə Nargilə xanım bilirsən, mən sazla nəfəs alıram. Mənim üçün sazdan ayrı həyat yoxdur. Burdan ayrı həyat yoxdur, rəhmətli Osman mı deyir? Burdan ayrı həyat yoxdur. Ma elə gəlir ki, o sazdan ayrılsam, mən yaşaya bilmərəm. Bəli, söz də, saz da elə bir-birinə bağlı olan. Hə, söz də, saz da, ancaq saz başqa şeydir. Saz ana laylamızdır. Saz bizə göy tanrının, göy türkünə olan göydən emmə payıdır. Mən hər zaman deyərəm ki... Deyir, türkün sazı deyinsə, bəhsədir. Saz ikinci bayramımızdır. Bəli, bəli, bəli. Allah o sazımızı, sözümüzü, ilhamımızı əlimizdən almasın. Aşıq kamandar demişkən, dünyamızın qara bulutları aralansın. Xalqın bu ağırlı, acılı günləri geçsin. İnan ki, bax, nə qədər vaxt keçib, bir il neçə aydır. Mən hər sabah qalxıb deyirdim ki, ya Rəbbim, sən məni Borçalıda öldür, o torpaqda öldür. Mən istəmirəm ayrı yerdə ölmək. Çünki mən burada ayaq tutmuşam, burada yermişəm. İlhamımı bu torpaqdan almışam. Allah görünür ki, səsinizi duyub, eşidib və nə qədər bəli, çətin olsa bəli. Da siz hal-hazırda Borçalıdasınız. Artıq 70-ci baharın, yəni ki, ömrün son baharındır, yəni. 70-i ələkləmişəm, atalarımız demişkən. Ancaq getdikcə vətən necə şirin olurmuş. Vətənin sevgisi nə qədər böyüymüş, bütün sevgilərin başıdır. İnsan hər şeyini itirə bilər, dözə bilər, ancaq vətən itirsə dözə bilmir. Heç kimə qəriblik, vətənindən uzaq yaşamaq qismət olmaz. Demək olar ki, mən Səadət Butay ilə 11-12 yaşlarımdan elə mən sizlə, sizin qucağınızda böyümüşəm. Bəli. Mən sizi yetəri qədər tanıyıram və demək istərdim, yəni istərdim ki biraz deyəsiniz, Səadət Butay kimdir?
Saadet buta ellere kurban olum. El adamıyam. Evinin adamı hamı ola bilər. Ancaq tərif düşməsin, daha özünü tərifləmək kimi düşməsin. Mən gözümü açandan el adamı olmuşam. Bəxtiyar Vəhəbzadə deyir ki, Şamın da varlığı yanmağındadır. Əgər o Şam yanmıyorsa, o yaşamayır. Şam. Mən bütün yana yana, əriyə əriyə, süzülə süzülə, üzülə üzülə, daşdana daşdana, öz yurdumda qərif yaşaya yaşaya, o söze bağlandı. Söze bağlandı. Özün bilirsən ki, Aşıq Pəri Məclisi ilk dəfə Borçalıda açıldı. Narıç xatınla mənim dostluğumla da Azərbaycana Aşıq Pəri Məclisini Borçalı verib. Gürcüstan verib, bəli. İlk açılışını Qırmızı Borçalı köldüdə, havasından sehirlənərək Qırmızı Körpüdə açmışıq. İlk rəhmətli Kamal Məmmədov rayon katibi idi, peçeti də vurubdu. Əgər Narıç xatın sağ olsaydı, bunların hamısını özü etiraf edirdi. Yəni, Aşıq Pəri Məclisini böyük Türk dünyasına borçalı verib. Bu həqiqəti danmaq olmaz. Bu yaxınlarda, ay kamandar, Narıç xatının özünün çıxışını qoydular. Kimdirsə Allah yaxşılara yar olsun da, orada başlandıqdan axıra qədər danışır, necə yarandı. Elə oldu ki, bir gün Nargilə belə deyək, səbəbi də sən olsun. Olduq biz. Bəli. Əmsini görəndə o dedi ki, mənim bir qardaşım qızı var, onu da istəyirik ki, İlqar İmamverdiyev, İlqar da Türkiyədə gözəl də saz üstündə notlar zad yazıbdır, alimdir. Buradan İlqar İmamverdiyev də salamlayırıq. Bütün yaxşı insanlara Allah yar olsun. O da məni yaxşı tanıyırdı, dost duyduq, mehriban idik. Oraya getmişdim, orada Nargilənin əmsini gördüm. O dedi ki, mənim belə-belə qardaşım qızı var, gözəl saz çalır, İlqar müəllim də onun müəllimidir. Da buradan dostlaşdıq, Nargiliyi mən görəndə arıq, balaca, başında band, Sığız qara qızı. Balaca qara qızı idi ki, əmək şirin qızı idi ha. İnan ki, kamandar, onun barmaqları orada kəm sehirliydi. Yani. O sazı çalandı, mən deyirəm. Əmsin məndə mənim yaxın dostluğum var. Ancaq indi oxumur, Nargilə oxumurdu. Bunu qılıqladıq, nə tərdiyim, sığallaya-sığallaya ki, Nargilə, sən oxumalısan da. Sonra telli borçalı ilə həmişə getdik bunlara, gözəl ailəsi var, Allah saxlasın, bizi amin, çox gözəl qarşılardı, səhərdən gedərdi, yəni mənim işim gücüm yox idi mi? Mənim istəyim nə idi bilirsən, bu sazı yaşatmaq, sözü yaşatmaq. Hər məni kimi, hər nargilələri, telliləri, kamandar yardımcısı olsun. Kamandar cavan oğlandı. Rəhmətlik Osman Dəvriş Marnoğlu'da burada güzel bir tədbir hazırlayıblar. Birinciliyə görə Borçalıdan kim çıxacaq saz üzrə, oxumaq üzrə. Vallaha, mən də bilmirəm ki, kamandar baş keçiddəndir. Bu qaxtı bir dağlar oxudu, sarı tildə səhv eləmirəmsə, mən ağlamaq tutdu. İndi el ağlayıram ki, qayıtdı kamandarın oğlu Əflatun. Əflatun dedi ki, ağlayıb özünü öldürsəm də kamandara birincilik verməyəcək. Sən demə, sözü zarafatın gerçəyi zarafatda deyirlərmiş. Yerindir deyən ağlayırsan. Dedim, nə? Kamandar baş keçidləndi. O gündən bu günü kamandara olan sevgim, məhəbbətim günü-günlə Allah qorusun. Tükənmədi. Həqiqətən həm sənəti, həm özü, baş həm insanlığı doğrultdu. Həqiqətən gözəldir kamandar. Doğrudan da sazında, sözündə baş oldu. Həməşə ikinizə də gözəl uğurlar arzulayıram. İndi bir şeir deyim, tamaşaçılar da o qədər danışdı ki. Əlbəttə, əlbəttə, çox gözəl olar, möhtəşəm olar. Buyurun. Xoş səfalı atam anama dağlar. Görüşünə elə kövrək gəlmişəm. Səndə itirdiyim məni tapmağa gözdə arzu, dildə dilək gəlmişəm. Bal əmmişəm torpağın döşündən, dərə-dərə morğundan, moşundan, nələr gəlib, nələr keçib başımdan, ömrüm olub, hələk gəlmişəm. Başımda da getmir yarın havası, əllərimdə yastı daşın xınası,
ürəyimdə neçə həsrət yarası, dünya qurufmana kələk gəlmişəm. Baldırqalım bala duyuz amandı, qıcıl tikən lilpar saça dərmandı, dağın düzün gül çiçəkdən imandı, payız könlüm yaza çiçək gəlmişəm. Dərif güllərini dəstə tutmağa, buta nəğməsinə bəstə tutmağa, el obamı gözüm üstə tutmağa, dərif torpağına ürək gəlmişəm. Xoş səfalı atam anama dağlar, görüşünə yaman kövbət gəlmişəm. Var ol. Elə bu məqamda bir daha aşığı dinləsək, aşığa söz versək, çox gözəl olar. Mənə gözəl olar. Buyurun, aşıq kamandar. Kədər yüklüdür. Ana dağlardan gəlirəm. Olunmaz qəhər yüklüdür. Ana dağlardan gəlirəm.
aşıbdı bulaqları. Kimi səsildi yaylaqları. Daha gəlmir qonaqları ana dağlardan gəlirəm. Köşüv yoktu eli, kırıldı butanım beli. Ana, ana dağlardan gelirim. "16 kitabın müellifi həqiqətən fəxr ediləcək bir insandı. 16 kitabın yazarı həqiqətən el adamıdır, həqiqətən ruh adamıdır. Və fürsətdən istifadə edib Səadət xanımın 70 yaşını təbrik edirik. Allah uzun ömür, ilk öncə önəmli olan can sağlığı versin. Səadəti səadət edən də Nərcə xanım bir xüsusiyyətlərindən başlığı olur. Onun səadəliyi, onun elinə bağlılığı, onun obasına bağlılığı. Sözü, ilk növbədə, oturuşu, bəli, duruşu. Bəli. Əlbəttə ki, hamısı bir-birinə bərabərdir. Niyə deyirik Səadət ana, elimizin anası? Çünki onda hamısı bütövləşir, cəmləşir. Kəmandar, əlbəttə ki, Səadət ana dedikdə bunu biz doğrudan da belə duyub, görüb belə deyirik. Çünki Səadət hər birimizə elə ana olubdur. Səadət arxaya baxanda nə görür, nələr görür? O tayda bir balaca qız, bu tayda bir qarı görür. Arxaya baxanda, valla, mən ellərə qurban olum, məni el yaşadıb Nargilə. Aşığı, şairi el yaşadar. Mən xalqımın yaxşı olanlarına qurban olum, qədir bilənlərə, yamanlara da Allah insaf versin. İnsaf. Allah onları da yola düzəltsin. Özüm bilirsən ki, bəxt deyilən həyatda bir şey var, ömür yolları da gəlmək işlidir. Bunun baharı var, yazı var, qışı var, buranı var, enişi var, yoxuşu var. Böyük bir imtihandan keçdim mən həyatda.
Bu da mənim alın yazımıydı, ola bilər ki. Ancaq yenə deyirəm, mən arxama baxanda el sevgisi, el məhəbbəti görürəm. O məni yaşadır, ellərimə qurban olum. Allah var eləsin. Xalqıma qurban olum, millətimə qurban olum. Çox gözəl bir işdir ki, elin sevgisini qazanasan. Hər adama qismət olur. Nə bu şöhrət medalı döy, nə bəli, şərəf bəli. Nişanı döy, nə brilyant döy, nə qızıl döy, altın döy, heç nə. Elin məhəbbəti bəli, elin elə silsiz görünməmiş bir nişandır, bir nətər deyim, möhürdür ki, onu alanlara alınır. Haradasa bir belə qazanmışamsa qurban olum elimə günümə, xalqıma qurban olum. El oba da dəyərlisini həqiqətən də dəyərlisinə qiymət verir. Ola bilər indi bir neçə nəfər qədir bilməyən olar, yenə deyirəm, ona da Allah insaf versin, əlbəttə, yoluna gəlsin. Onlar da olmasa Saadət xanım. Keyfisi olmasa yaxşı qədri bilməz. Mən hər zaman deyirəm ki, elə bir insanlar həqiqətən də mənə həyatda güc verib. Bəli, bənim, bənim. Mənim şəxsən... Barlı ağaca daş atarlar, bar söyüd ağaca daşı nə yazsın? Deyir ki, nə, Məhəmməd Peyğəmbər deyir ki, Ərəfət dağı. Sən mənim çəkdiyimi çəksən, dümbədüz olardın. Əgər butanın çəkdiyini dağ çəksə, dümbədüz olardı. Ancaq elin məhəbbəti məni yaşatdı. İllərimə qurban olur. Mən illərimə borcluyam. Yolunu eldən başlayan heç vaxt taxsımaz. Elinə bağlı olan. Elə ona görə də sənin o böyükçəliyin ən əsası odaysa. Elimin yaxşı olanlar. Sən elə obya bağlı insansan. Yaxşılara qurban olum. Yamanlara da Allah insaf versin. Amin inşallah. Mən... Allahın sizə bəxş elədiyi bu vergidir ki, elin də məhəbbəti sizə qarşı güclü olur. Allaha qurban olum. Əlbəttə hər şeyi Allah verir. Biz kimi yeyik, deyir, öz-özünə sual versən, kimsən, səni yaradan var, xəlq eləyən var. Saz göt kəmanlar. Şeir deyim ki, tamaşaçılar inciməsin. Bir də fürsət çıxmışkən deyim ki, bu verilişiniz axarlı-baxarlı olsun. Çox sevindim. Biz də Samir qardaşa təşəkkürümüzü bildiririk. Buranın işçilərinin hamısına öz minnətdarımı bildirirəm. Bu lazımdır. Uğurlu düşərli olsun. Bəli, bəli. Mənimcə də olacaq. Burada sizlər saz, kimi dəyərli insanları... Sazın ruhu varsa da, müqəddəs sazın ruhu varsa da... Sizlər kimi dəyərli insanları tanıtmaq, gənclərimizə, gələcək nəsillərimizə tanıtmaq çox önəmlidir. Bəli. Mənim ürəyimə Azərbaycan çək. Yaz bütün şəhidlər adını rəssam. Bağla xan arazı o dəli kürü, söndürsün dərdimin odunu rəssam. Çək güllü göyçəmin göyçə yüzünü, Dərbənd porçalımı, Təbriz özünü. Küllü Qarabağcıdır yüzünü, bütöv çək, sən odlar yurdunu rəssam. Göstər bəz qalama ağrı dağını, bu üzdən o üzə öz torpağımı, güllü bağçaları barlı bağımı bəlli et, tamını dağını rəssa. Sazın göy tanrıdan, çək göydən gəlsin, bayrağın ulduzdan o aydan gəlsin, babam at belində altaydan gəlsin. Çək mənim yenilməz ordumu rəssam. Yıx yeddi devləti, el turanı çək. Başının üstündən nur quranı çək. Türkün meydanına, türk nişanı çək. Namərd oynadanmaz atını rəssam. Bütöv çək, butanı, yurdunu rəssam. Allah sizi var eləsin, həqiqətən. Rəssam sizin gözlərinizə baxsa, nələr çəkər Saadət xanım? Sağ ol, sağ olun. Allah sizə ömür versin. Deyir ki, qərib, aşıq qərib dastanında deyir ki, bu ayrılıq bizə haqdan əmirdir. Məgər mənim canım daşdır, əmirdir. 7 il dediyin xeylə ömür doğan, amma mən qəribəm qərib. Bu xalqın alnına qəriblik yazılır. Ona görə də saza bağlanmış, sözə bağlanmışıq. Eşk olsun. Dünyanın elə bir qadını yoxdur ki, Azərbaycan türk qadını kimi sinəsi dolu olsun, dili laylalı, bayatlı olsun. Bizim hansı bir qadınımızı dindiririk, onun gözəl səsi,
avazı, bayatsı, bayatsı, laylası, nenisi var. Nini demişken Nargilə xanım, biraz da onların söhbət zalıyla mənim xalqın ruhundan aldığım mahnılardan danışıyla. Mən danışsam deyərlər, bu da özünü uyur. Saadet xanım yazarlığı ilə birlikdə elə Allah tərəfindən deyim, gələn bu vergisinlə birlikdə Saadet xanım gözəl bəstəkardır həm də. Evet, Saadet xanım. Mənfim. Əlbəttə. Elə bir neçə mahnısını, bəstəsini mən oxuyuram. Nanaylarımızın üstə. Bəli, Mehman oxuyur. Ninnilərimizin üstə. Həm də özü də həm şeiri yazarkən, həm bəstələyərkən elə gözəl zümzümə eləyir ki. İnsanın könlünə oxşayır. Hamısı saz üstə. Götürürsən elə havanın hasını oxuyursan elə bilirsən elə düzülüb elə bu hava üstə. Yəni ki mən oturup yazmağa da deyir haqqı danmaq olmaz. Allahdan gizlətmək. Yəni qımqımı ilə yazırsan, o boyda qal. Nə mənim heç bədə otağım olmuyor, oturup şiir yazam, düşünəm. Mən elə ev süpürəndə, həyat başı süpürəndə, yollarda, xəngəl pişirəndə. Yəni ki, o qımqımaların üstündə yazmışam. Hətta inan ki, rəhmətlik Nüsrət Kəsəmənli Bakıda mənlə görüşəndə dedi ki, bu da bölgüyü nə tərəf arayırsan? Mən bilmirdim şiirdə daxili bölgə olurmuş. Mən də elə bildim ki, deyir ki, qatara sığmayanda. Dedim, buradan triyə qoyuram, bu tərəfə keçirəm. Onu həmişə ölənə qədər məni görəndə gülərdə dəyərdi ki, triyqov keçirsəm bu tərəfə. Yəni, qurban olum Allaha, belə dəyərəm ki, Allah vergisi, nə də plom döy, nə də məktəbdir. Allahın bir möcüzəsidir. Allahın verdiyi bir qüdrətdir, qurban olum Allaha. Mən özümü də ölmürəm. Belə sizin oxuduğunuz Güllü çay, qurban olum çıldıra, aynadan balam, bütün Azərbaycan, Türk dünyası aynadan balam oxuyur, ancaq demirlər bunun yiyəsi kimdir. O oxuyanların böyük səhifidir. Deyə bilmirlər, niyəsi? Niyə o deyilməlidir? O Allah haqdır ki. Bəlkə də bilmirlər Saadet xanım. Deyə ustad, deyə ki, atraplar yiyəsinin qapısına bağlı. Yerə sözün müəllifini o oxuyan adam çatdırıb deməlidir. Mən vermişəm, birinci mehmana vermişəm, sonra rəhmətlik dursun, çox gözəl oxudu onu, çox gözəlləşdirdi. Yəni bu hava olubdu bizə qədimi alı qara çalıb, baş keçdi. Alı qara olubdu, zurna çalanda göydə gidən durna qatar salıb. Aşıq vəkilin babasıdır. Aşıq vəkilin babasıdır. Birinci o çalıb, sonra darvaz alı olub, kör alı deyiblər. O gözəl çalıb, sonra da gəlin, keçər deyirdilər. Ustad İbrahim var idi, o gözəl çalıb. Hətta onun rəvayəti də var ki, bu niyə belə yaranıbdır? Hardan yaranıb bu deyir, aynadan balam idi bunun adı. Bunu mehman dedi ki, mən balam demeyeyim da, qoy aynadan gözəl deyim. Dedim, de fərqi yoxdur. Ancaq Allah necə haqdır, sözünü də, musiqiyi də yaddaşa mən getmişəm. Çünki bizim orada baş keçiddə nənələrimiz, analarımız, bəlkəli kamanların özü deyişdi. Aynadan balam, baldadan balam, hər uşağa elə deyirdilər, elə oxşuyurdular. Allah var eləsin, onlara da insaf qara papaq, papağı yan qoyar qara papaq. Bu dəqiqə elə bilir Solmaz xanım ifa eləyir, səhv eləmirəm. Hamı oxuyur, təkcə Solmaz yox. Solmaz xanımın canı sağ olsun, sənin də onun da birinci oxudu. Yəni bu analarımızın qımqıması, qımqımasıdır, qımqımanın üstündə yaranan şeylərdir. Qurban olun, verdiyinə çox şükür. Kitabı vərəxləyəndə elə bir şeir yoxdur ki, o... Onun üstdən keçəsən. Həm üstdən keçəsən, həm də saza yatımlı olmasın. Ən maraqlı da budur. Ona görə qımqımı ilə yazıyır, bu saz üstə köylüyür. Çox yazıyam da, ona görə saza gedir. Sazın havalarını üstə yazıyır. Saadet xanım həm də bədahətən də mən bir neçə yerdə, Türkiyədə, biz bir yerdə birlikdə çox olmuşuq, bədahətən də aşıqlarımızla deyişib. Bədahətən də deyib. Türkiyədə çox sevirlər onu. Atışma deyirlər. Atışma, bəli. Çağırlar azaca. Gözəl olsun dünyamız, gözəlləşsin. Həmən vaxt gəlsin, çağlar vaxtımız gəlsin. Bir ana şeiri demək istəyirəm. Analarımız küsməsin bizdən. Gözümə bir çimir yuxu gedəndə ayağının ucunda gəzərdi anam.
Qəlbimdən keçəni mən deməsəm də, baxanda gözümdən sezərdi ana. Bala bələnmişdi dili dodağı, oxşar əzizdərdi gələn qonağı. Düzərdi sürfəyə balı qaymağı, sallanıb xanım tək gəzərdi ana. Yağış saçlarına səpələnərdi, külək dağdanda ləpələnərdi, atamı könlünə sultan sanardı, eşqinlə ömrünü bəzərdi ana. Yazda yer bellədi, yay bostan əkdi, gəh xalça toxudu, gəh tikmə tikdi, nə vəsmə tanıdı, nə sürmə çəkdi, göyçək gözlərindən gözəldi ana. Mənə günəş dedi, ay olanmadım, mənə dərya dedi, çay olanmadım, ananın dırnağına tay olanmadım, dərdi qurut kimi əzərdi anam. Verməzdi aparsın o ayaq məni, qıymazdı saxlasın o sayaq məni, bilsə yandıracaq bu həyat məni, butanın bəxtini pozardı anam, butalı bəxtini yazardı anam. Qutalı bəxtinin qiyasını Allah analarımıza ölənlərimizə rəhmət, qalanlarımıza da can sağlığı. Allah sizlərə də ömür versin, Saadət xanım. Həyatda keşkə dediyimiz vaxtlar əlbəttə ki, olubdur. Sizin də keşkə dediyiniz vaxtlar olub. Saadət xanım, keşkə belə olsaydı, necə olsaydı, nətər olsaydı? Oh, bizim əlimizdə döy Nargilə xanım. O bizi yaradan var, onun əlindədir. Əlbəttə öz əlində olsan, hər şey gözəl. Ola bilərdi ki, qurban olum Allaha, giləylənmirəm, geridə qalanlarıma şükür, balalarıma şükür, elimə, obama şükür. Ola bilərdi ki, məni bir evdar qadın eləyərdi, xoşbəxtlərin güya ki, xoşbəxt olardım. Birinci ki, heç kim bilmir kimdir xoşbəxt yadda. Bəlkə elə o şeir var, deyir, bəlkə elə çöldə bir qoyun otaram xoşbəxt. Bəlkə bir mala baxandı, yaxud bir alimdir, bir şairdir, bir aşıqdır. Bunu heç kəs bilməz ki, xoşbəxt kimdir. Ola bilərdi ki, buta da bir evdar qadın olardı, həyat yoldaşı olardı, var olardı, pul olardı, çoxlu öy olardı. Ancaq buta olmazdı. Bəli. Qurban olum Allaha. Buradan aldı, buradan verdi. Çox şükür. Sənin onun verdiyi hər şey gözəldir. Bəli. Mən belə deyirəm ki, o nə verirsə də... Çox şükür. Çox şükür. Ayrı bir qədərə boyun əyməkdən başqa bir... Ancaq Allah o nadanlara insaf versin. Bəzən nadanın biri elə bilir ki, o yaxşıdır deyən Allah ona 20 öy verib, 5 maşın verib, yaxşı ər verib, yaxşı nətər edib, hər şeyini gözəl eləyib. O başa düşmür ki, Allahın nizam tərəzisi var. Özü bilir ki, mən nə verib. Bəli. Özü bilir ki, mən nə verib, necə. Səni elə verib, elə yaradıbsa da, bəlkə sən bir həşarətə tay dövsən həyatda. Yəni, nə o dünyada, Saadət xanım, nə o dünyada. İstedadlı insanlar çoxdur. Bəli, İstedadı bəli. Verir, amma Allah taala heç vaxt güc ona görə vermir. Ki, Allahın ən çox sevdiyi amma sizə istedadla birlikdə Məhəmməd Peyğəmbər deyir ki, Allah peyğəmbərləri yaratdı, sonra şairləri yaratdı ki, o işqimi yaysın. Ona görə də o nə bilim nə təri, yəqin ki, o dərdi verməsə ürəyinə, o eşqi verməsə, sən kim olarsın? Heç nə eləyə bilməzsən. O özü bilir nə iş görür. Özü bilir, qurban olum ona. Yəni ki, o tükənməz qəm. Dəhşət bir məhəbbət verir. Bəzən qarışdırırlar hakimanlar. Məhəbbət ayrı şeydir. Sevgi ayrı şeydir. Eşq Allahındır. Eşqdə heç kimin qarışacağı yoxdur. O Eldar Təhləli bir sözü var. Deyir, Tanrıdan ümidini üzməyə oğul, hər kəsin taleyini bilən Allahdır. Əlbəttə. Naz neyməti pulla alarsan, insanın qismətini payına verən Allah.
Fil olum Allah'a, her yer öz çerçevesinde. Allah size can sağlığı versin, uzun ömür versin. Mənə elə gəlir, çox xoşbəxt insansınız. Çox çətinliklər, ağrılar, acılar görməyinizə baxmayaraq, əlbəttə ki, gözəl və çox xoşbəxt insansınız. Çünki bütün türk dünyasının sevimlisisiniz, elimizin, obamızın, borçalımızın butasısınız. Türk xalqına xidmət nişanı verdilər. Sən orduydun qarabuqlarıma birində. Yəni, mən özün gördüm ki, mənlə barabar neçə şairə qadınlar getmişdi. Mən indi onu tərifləmirəm. İnan ki, amanlar, məni ki elan elədi aparcı, millət ayağa qalxdı. Elə o mənim bəhsimdir. Əlbəttə. O mənim bəhsimdir. Valla, mən bəzən çıldır yuxumda görürəm, kas yuxumda görürəm. O qədər bağlıyam ki, o yerlərə mən ayıra bilmirəm. Ayıra bilmirəm. Atama lələ demişəm, anama aba demişəm. Biz türküyü yaxı, bizim qanımızda. İnşallah qismət olar bir daha çıldırımızı, Karsımızı, Allah qoysun. Karsımızın görüşünə gedərik birlikdə. İnşallah. Səadət xanım, gənclərimizə, gələcək nəsilimizə, Gürcüstanda yaşayan türklərə nə arzu eləyərdiniz, nə deyərdiniz? Mən bilirsəm, birinci nə arzulayardım? Sevgi, bir-birlərini sevmək bacarsınlar. Bir-birlərini arxadan vurmasınlar. Bax, ataların məsəli var, deyir ki, ot, ayaqlanan yerdə ot bitməz. Əxləməsinlər bir-birlərini. Bir-birlərinə dayaq olsunlar, bir-birlərinə kömək ol. Sazımıza, sözümüzə sarılsınlar, özümüzə sarılsınlar. Sazımız çünki səhv yola aparmaz. Ay sağlıq, bax, adicə həyatı bir məsələ çəkin, bir gəlin gəlib bir aliyə düşür. O alə onu belə tutarsa da, o gəlin birinci gəlin olur. O alə onu tutmayanda qonu da tutmur, qonşu da tutmur. Yəni ki, biz özümüzü sevməliyik ki, sonra başqasını sevə bilək. Bəli. Mən bizim gənclərə, ümutlu gənclər görürəm. Valla o qədər sevinirəm. Elə Borçalının özündə, elə bax bu verilişi açan balamıza. Allah yaxşı yol versin. Amin. Allah canına cansa. Azər deyiləm adı. Elə Azər elə bütün dünyavı bir addı. Onu dünyayla bir olsun. Amin inşallah. Bu ürəyində məhvətən millət, xalq sevgisi olmasa bunu aça bilməzdi. Bu saza sevgisi olmasa aça bilməzdi. Sevgi arzuluyuram. Sevgiləri tükənməsin. Onda vətəni də heç kim yenə bilməz. Bizi də heç kim yenə bilməz. Özümü, təkcə özümü sevməyi, özgəsini də sev ki, sənə də sevən olsun. Özgəsindən danış ki, səninlə də danışan olsun. Bəli, əziz tamaşaçılar, əziz və dəyərli elimiz, obamız. Bugün yəqin ki, doymaq olmaz əlbəttə ki, bizim sazımızdan, sözümüzdən, söhbətimizdən. Ancaq hər şeyin sonu olan kimi bugünkü verilişimizin də sonuna yaxınlaşdıq. İnşallah gələn görüşlərimizin, gələn verilişlərimiz bir-birindən gözəl olacağını sizə söz veririk. Sağ olun, sağlıqla qalın, sevgi ilə qalın.
bana sal buzaya. Sevda baharına yetirin Melihim'a derdi, Himalim'a derdi. Sehrada kimsesiz düzde yalgızam, yarın güzarına yetirin beni. Ömrüm kışı gelip donan salbuzam, sevda baharına getirin beni. Yadlaştım yad oldum yadlar içinde, yanıram alovlar odlar içinde. İçim şehirlerim otlar içinde, eşkin güzarına getirin beni. Himal Bey, men kadar.